124 saylı Şuşa, Ağdam, Xocalı, Xocavənd seçki dairəsindən Azərbaycan dövlətinin Dağlı Qarabağ münaqişəsi və Azərbaycan xalqının tapdanmış hüquqlarının bərpası istiqamətində apardığı dövlət siyasətinə dəstək vermək məqsədi ilə Qarabağa gedirəm, Qarabağda bizi gözləyən torpaqlarımızı azad etmək üçün gedirəm şüarı ilə Azərbaycan Respublikası Milli Məclisinə keçiriləcək seçkilərə qatılan Sərraf Orucovun təbliğat-təşviqat kampaniyası uğurla davam edir. Sərraf Orucovun növbəti görüşü Bakıda məskunlaşan Şuşa, Ağdam, Xocalı, Xocavənd rayonlarının müharibə veteranları, qazilər, ehtiyatda olan zabitlər, şəhid ailələri, qaçqın və məcburi köçkün vətəndaşlarla keçirilib. Deputatlığa namizəd Sərraf Orucov iclasa başlamazdan əvvəl iclas iştirakçılarından Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olanların və Əfqanıstanda hərbi xidməti dövründə beynəlmiləlçilik borcunu yerinə yetirərkən həlak olmuş döyüşçülərin xatirəsini bir dəqiqəlik sükutla yad edilməsini xahiş edib. Daha sonra Sərraf Orucov çıxış edərək onunla görüşə gələnlərə bildirdi ki, Qarabağa gedirəm, Qarabağda bizi gözləyən torpaqlarımızı azad etmək üçün gedirəm şüarı ilə seçkilərə qatıldığı və Əfqanıstan Qarabağ müharibəsi iştirakçısı olduğu üçün artıq minlərlə, yüzlərlə Əfqanıstan Qarabağ Silahlı qüvvələrinin veteranları, qazilər, ehtiyatda olan zabitlər, şəhid ailələri, qaçqın və məcburi köçkün ailələri səsinə səs verərək ona dəstək olurlar. Şərh vermədən istəyirik ki, fevralın 1-də keçirilən toplantıdan lentə alınan reportajdan deputatlığa namizədin fikirlərini elə Sərraf Orucovun öz dilindən eşidək. Azərbaycan vətənin torpaqlarının bütövlüyü uğrunda həlak olmuşların xatirəsini bir dəqiqəli yad edək. Allah rəhmət etsin. Əzizlərim, bura yığmaqda mən sizlərin görüşüm deyil. Sadəcə olaraq sizləri dəvət eləmişəm buradan. Özümə sizdən bir xahişim olacaq. Qanuna görə bir vəkilin 7 dənə, 6 dənə vəkil olmalıdır. Namizədin 6 dənə vəkil olmalıdır namizədin. Amma mən isə artıq Bakıda təksizdəyim. Bakıda artıq 100-ə yaxın vəkil olmaq istəyənlər var. Bərdədən zəngilmişdilər, Ağcabəddən zəngilmişdilər, Xocavənddən zəngilmişdilər, Xocalıdan, Xocalı qardaşları, uşaqlar, bir də burada uşaq var, Xocalıdan vəkillərim var mıydı? Bu adamı mən çoxdan tanıyıram. Çoxdan tanıyıram. Onlar bəlkə 15-20 il və bu özünü göstərmişdi və göstərir. Doğrudan da kişi kimi. Necə lazımdır? Əvvəldən deyirəm sizə, bunun kimi belə bir vətənpərvər, qonaqpərvər, ev başçısı mən görməmişəm. O hər adama istəyir ancaq yaxşılıq, kömək eləmək. Özün də bilirsiniz ki, pullu adam deyil, kasıb əli ilə amma yenə istəyir yaxşılığa. Bu bilirsiniz, siz ciddi baxın bu şəxsə. Bu şəx buradadır və biz otururuq burada, amma nəvələr var, uşaqlar var, arvadlar var, qadınlar var və əmi yoxdur, mənə olar, bu heç bir şey deyil, bilirsiniz. O adam ancaq yaxşılığa gələcək. Mən açıq deyirəm sizə, çox istəyərdim açıq ürəklə ki, bu adam qabaqda həmişə olsun, iki davada bu olub, Afqandır, bu elə belə dögür. Çoxsu mən baxıram indi, münafiqdirlər. Bizcə çoxdan üzəyyətdən çıxıb, hey Qarabağ, hey vətən, hani yoxdur, hamısı burası danışırsınız, tutarını getdi. Amma iş yoxdur qabaqda. Amma bu adam, bayboy adam, bu həmişə qabaqda olacaq, onun dalınca da gələcəklər. Onun üçün mən xayiş edirəm. 9-u belə gəlməyir. 2-3 nəfər hər adam gətirsin və səs ona verir. İddial etmir. Bu saat mən baxacaq, mənim bir yaxşı barometr var. Alqışlarla mən baxım görüm, siz onu necə istəyirsiniz? Alqışlar!
Hüseyin, onun arkasında milyonlarla belə gəlir. Bugün az gəlmirsiniz. Həmişə Sərrafın arkasında olur. Bütün Qarabağ əhlindən, Şuşa, Qocabəl, Qocalı, Ağdam əhlindən Sərrafa səs istəyirəm. Sərraf dürüst insandır. Sərraf qeyrətli oğuldur. Onun yaxasını bəzəyən o meydanları o boş-boşuna almayır. Nə də onlar pulla satılmır. Sərraf fədaidir. Canını, qanını, gözünü qırpmadan vətəninə, xalqına qurban vermək istəyən bir oğuldur. Sərraf müəllimi, siz hamını sanıyırsınız, özü haqqında dedirin. O tək Azərbaycanda yox, keçmiş MDB ölkələrində, Əfqan döyüşçüləri içərisində, bizim Qazaq cəmiyyətində, Ukraynada və bir çox yerlərdə bizim Azərbaycanımızın müdafiə etmiş, ona apardığı dövlət siyasətini dəstəkləmiş və Azərbaycanı tanıtmağa çalışmışdır. Yəni, mən demək istəyirəm ki, bu dövlət səviyyəsində olmasa da, qeyri-dövlət sektorudur. Qeyri-dövlət sektorudur ki, burada müəyyən problemlər var. Siz mənə yaxşı bilirsiniz bunların hamısı. Burada ya maaş verilmir, ya heç nə eləmir. Bəziləri dövlət məmurları da bunu qəbul edə istəmirlər. Mən çox danışmaq istəmirəm, sizi yormaq istəmirəm. Sınanmış sərraf doğmadır elə. Yalançı vədləri gətirməzdilər. Səs verir sərrafa bizim iqidə. Gətirər ucalıq olaya elə. Mən buna əminəm, mən buna əmin, əskəri olsun, böyük rəhbərim, sağ olun. Mən də Sərraf bizim döyüş qardaşımızı tanıyıram uzun bir müddət. O həmişə fəaliyyətdədir, həmişə vətənpərvərlik istiqamətində çalışır və Qarabağın azad olması üçün və vətənin ərazi bütövlüyün bərpa olmasına həmişə onun əməyi yönəlir. Və mən səsləyirəm hamını Sərrafa dəstək versinlər və bu gələcək seçkilərdə çalışaq ki, bizim namizədimiz deputat olsun, seçilsin və biz bilirik ki, bizim sözümüzü başqa deputatlar çətin eşidər. Onların öz problemləri var, öz dairələrə onlar baxacaqlar, amma bizim döyüşçümüz, bizim döyüş yoldaşımız orada olsa, bu bizə böyük bir dəstək olacaq. Mən də səsləyirəm, səsimizi bizə çıxaraqdır. Bu parlament xalqın səsini qazanan parlament olacaq. Parlament buraxılanda özünüz bildiniz ki, hansı formada buraxıldı. Özləri də qeyd etdilər ki, biz adekvat deyilik, yəni cərab edirik, biz sizə uyğun deyilik. Həmin adama yenə namizədləri verilir. Bu nə deməkdir, mən başa düşünürəm. Mən elə bilirəm ki, bu seçkə daha demokratik olacaqdır və Sərraf müəllim, sizin də səs qazanmağınıza biz şəhid adaları təşkilatın bütün idarəyəti sizə vəkil edəcəyik. Qarəsinin seçicilərinin əsası. Onu nəyi demək istəyirəm ki, onlar Sərraf müəllimə səs versinlər. Nəyə görə? Ona görə ki, başqa olan ərazisindən həmişə seçilmiş o millət vəkillərindən baxanda Sərraf müəllim qismən də olsa onların sosial məişət problemlərinin həllinə çalışacaq və yerinə yetirəcək. Yəni, bu, arzum budur ki, onlar öz seçimlərini düz eləsinlər ki, gələcəkdə də alınmasınlar. Yəni, sabah bir problemlər olanda, bir nəsə zəif işlər olanda, köməkli lazım olanda elə adamın yanına girəcəklər ki, biləcəklər ki, heç olmasa müəyyən qədər onların problemlərini həll edəcək. Yəni, Sərraf müəllim elə olandır. Yəni, uğurlar arzuluyuram. Dövlət olmaq dövlətin gələcəyini, dövlətin 20 illinin, xalqın, dövlətin əsas dövlətdir. Çünki dövlət xalqla bir yerdə, xalq dövlətlə bir olmalıdır. Xalq da, yəni xalq olmasa dövlət nəyə lazımdır? Sənə uğurlar arzuluyuram. Sənə əlini tanımıram, 20 ildən artıqını tanıyıram. Lax, o gənc vaxtları, subay vaxtlarından tanıyıram. Və hansı formada belə cəsarətli olmağı da bilirəm, getməyi də bilirəm, hamısını bilirəm. Yəni, yenə də bizim üzərimizə nə düşürsə, biz onu sənə yapacağıq. Allah sənə can sağlığı versin. Yəni, bu işdə də biz çalışacağıq ki, səni tək alırıq. Bu günləri, bu illəri baş verən bəzi proseslər müəyyən mənada bizdə ümidlər yaratdı.
həm seçicilərdə ümidlər yaratdır, həm namizədliyini vermək istəyən seçicilərdə, insanlarda ümidlər yaratdır və biz inanmağa başladıq ki, Azərbaycanda inşallah seçicilərin iradəsini əksilətdirən bir seçki nəticələri görəcək. Və bugünləri biz çox sevinirik ki, bizim döyüşçü qardaşlarımız, şəhid ailələrimizdən, qazilərimizdən ibarət çoxlu namizədlərimiz var. Və biz hər gün onların kampaniyalarında iştirak edirik. Və onlardan biri də bizim Sərraf qardaşımızdır. Sərraf qardaş ümumiyyətlə bugünə qədərki fəaliyyətində bugün o çox insanlar bu işlərdə iştirak edirlər. Seçici kimi də, namizəd kimi də. Amma Sərrafın bir fərqi var. Sərraf əslində bugünə qədər elə bir çox səmimi deyirəm. Sərrafla Sərraf mənimlə neçə illərdir elə bir həm bir döyüşçü qardaş kimi, həm bir həmkar kimi, həm bir vətəndaş cəmiyyətinin formalaşmasında iştirak edən insanlar kimi çox ciddi əməkdaşlıqlı və bir-birini izləyirik. Sərraf bugünə qədər də elə millət vəkili, sözün əsl mənasında. Mən xahiş edən bir ürəkdən almışlar Sərraf. Bir sotaqlar çağırıqlar. Şəhidlərimizin harayı var və o şəhidlərimizin hər an onların ruhu qarşısında biz özümüzə elə göstərməyik ki, biz Qarabağımızı işğaldan azad edirik və Sərraf müəllim pat olmasında, Sərraf müəllim kimi qeyrətli qazilərimiz, qeyrətli milli qəhrəmanlarımız sayəsində biz bu ilki 2020-ci ilin deputat seçkilərində ona layiq olacağıq və həmişə də prezidentimizin siyasətini dəstəkləyəcəyik, hərbi siyasətini. Biz evimizdə otursaq, biz belə layiqli, vətənpərvər oğula səs verməsək, gözünə döndüyüm oradakı müşahidəçi götürüb bu legendləri dolduracaq qutuya. Bundan da təbii ki, belə vətənpərvərin elə adı kağız üzərində qalacaq. Ona görə də mən hər kəsi Sərraf qardaşımıza səs verməyə çağırıram və ümid eləyirəm ki, inşallah 9-u fevral seçkilər gününün sonu biz Sərraf qardaşımızın qələbə gününü qeyd edirik. Çox sağ olun. Azad bir şəkildə mən dəqiq deyə bilərəm ki, Sərraf Oruz kimi namizədlər çox azdır. Ya 2-dir, ya 3-dir, dəqiq bilmirəm. Amma elə bilirəm ki, başında duran Sərraf Oruzdur. Siz bu qədər deyirsiniz ki, azdır, burada az adam yoxdur. Bir adam 10 min adama dəyər. Mən burada onları gördüm. Çünki bunların çıxışında da gördüm, bunların fikrində də gördüm, üzündə də görürəm ki, bu insanlar əsl millətin, xalqın dünənini, bugününü, gələcəyini düşünənlərdir ki, onlar sizin ətrafınızdadır. Mən sizə bax bu ətrafla irəli getməyə arzuluyuram və o gün arzu edirəm ki, və buna da tam əminəm ki, siz o kürsüdə əyləşəcəksiniz, o kürsüdə məhz elə bizlərin sözünü deyən siz olacaqsınız. Sizə uğurlar dilərəm. Qarabağa gedirəm. Qarabağda bizi gözləyən torpaqlarımızı azad etmək üçün gedirəm. 124 sayılı Şuşa Ağdam, Xocalı, Xocavənd seçki dairəsində Azərbaycan Respublikasının Milli Məclisinə deputatlığa namizəd Orucov Sərraf Bəlişoğlunun seçki platforması. Dağlıq Qarabağa dəstək. Azərbaycan Respublikasının ərazi bütövlüyü bütün dünya dövlətləri tərəfindən tanınmasına dəstək verərək beynəlxalq təşkilatlar bu məsələ ilə bağlı qəbul etdikləri qətnamələrin icra olunmasını çalışaraq nail olmaq. Əsas məqsədim erməni separatçılarının işğalı altında olan Dağlıq Qarabağı və ətraf 7 rayonu düşmən işğalından azad etməkdir. Bunun üçün hər birimiz siyasi mənsubiyyətdən, dinindən asılı olmayaraq Azərbaycan Respublikasının Prezidenti və Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı ətrafında durub birləşərək müasir və peşəkar ordumuzun daha da güclü olması üçün əlimizdən gələni əsirgəməyərək Dağlıq Qarabağ məsələsində öz milli birliyimizi göstərərək işğal altında olan və bizi gözləyən torpaqlarımızı azad etməliyik. İnanıram ki, siz öz səsinizi mənə verməklə Qarabağı bütün itirilmiş torpaqlarımızın ermənilərdən təmizləyib azad edilməsinə, Azərbaycanın gələcəyi, ölkəmizin daha da güclənməsi və inkişafı naminə, xüsusilə korrupsiyaya qarşı islahatlara dəstək verərək, Milli Məclisdə sizi ləyaqətlə təmsil edərək, sizin maraqlarınızı müdafiə etmək kimi şərəfli missiyanı yerinə yetirməyimi mənə etibar edəcəksiniz. Mən də sizin deputat vəkiliniz kimi hər ay sizinlə müntəzəm görüşlər keçirəcəm, sizlərə xidmət misiyamı şərəf və layiqətlə davam etdirəcəyim. Məqsədim bundan sonra daha da fəal olaraq xalqa və dövlətə sədaqətli xidmətlərimi şərəf və vicdanla davam etməkdir. Tanrı sizi və azərbaycanlılarımızı qorusun və tezliklə
Qarabağımızı mənfi düşmanlardan azad etməyinizə yardımcı olsun. Hörmətlə 124 saylı Şuşa Ağdam Xocavənd Xocalı Xocavənd seçki dairəsində Azərbaycan Respublikasının Milli Məclisinə deputatlığa namizəd Azərbaycan Respublikası Beynəlmiləlki Əlil Döyüşçülər Fondunun prezidenti şəhid ailələrinin və müharibə əlillərinin tibbi sosial problemlərinin həllinə dəstək mərkəzinin direktoru Fərraf Orucu. Bir şuardan çıxmışam. Hamımızın ürəyindən həsrətlə gözlədiyiz. 30 ildir gözlədiyimiz intizamdır. 28 il, 29 artıq 30 il olacaq. Bir o arzu odur ki, Qarabağa gedirəm, Qarabağda bizi gözləyən torpaqlarımızı azad etmək gedirəm mən. Qarabağda bizi gözləyən analarımızı, bacılarımızı güroğundan xilas etmək gedirəm mən. Qarabağa gedirəm, qardaşlarımızın əzaları qalıb orada. Yarı canları qalıb orada. Onları xilas et, onların əzalarını qaytarmağa gedirəm. Əzizlərim. Bu adından gedirəm mən Qarabağa. Mən parlamentə getmirəm ki, hansısa mülkümü, sərvətimi, ustolumu qoruyum, saxlayayım. Nəvələrim, nəsillərimi qoruyum, saxlayayım. Xeyr, mən bir almanla gedirəm. Qarabağa gedirəm, Qarabağda bizi gözləyən torpaqlarımızı bu şuarla çıxmışam. Bu şuarla. Bu şuarda ki, məndən heç səfəsində, internet səfələrində, sosial şəbəkələrdə eşidən zabitlərimiz, Allah aman da olsun, mən vaxtım olunur ki, onlara cavab verim, danışmağa alır. Hamısı mənə qonaq çağırırlar. Dəvət edirlər, Bərdəyə, Xocavənd, hansı ki, ora deputat ayağı dəymir bu vaxta kimi. 500 nəfərin imzasını özüm yığmışam mən. Qapı qapı gedmişəm. Eşidən dedi ki, çəkinmədim, mən xalqın içindəyim. Hər bir qapını döndə öz evim kimi döyürəm, əzizlərim. Yəni ki, mən də sizləri çağırmağa xahiş edirəm ki, burdan var, Xocalıdan var. Zəngilandan da var, bunları bu çağırmaq məqsəd olur ki, sizlərin də dostunuz, qohumunuz, tanışınız var həmin rayonlardan. Bilsinlər, bunlar da olacaq. İnşallah mən də ayın bugündən sonra artıq sizlərə mən öz ruhumu, öz cismi, o bir film var, siz baxmışsınız, hamımız hərbiçiyik, Nəsimin asanda, deyirlər ki, Nəsimin dərsi soyanda. O artıq bilir ki, öləcək də, gülür, gözü gülür, nurdan görür. Üzü tübəsim dolur. Deyir, sual verir, bəs sənə ölürsən, sənə dərisi hazırlar, gülür. Deyir, ölsəm də, ruhum ölsün də, ruhum sizlərlə, cismim sizlərlə qalacaq, əzizlərim. Yəni ki, mənim danışılarım sizlərin hər bir üzün. Artıq 29 il, 1-20 ömrüdür. Mənim evladlarım, xaş edirəm, dün bala, qal, bala, gəlin bura, xaş edirəm. Gəlin bura, bala, bala, 200 də gəlin bura. Gəlin bura, ölçəyəm, yanına gəlir. Yəni, əzəqəm, mənim arzum əzizlərim. Mən istəmirəm ki, bugünkü ağır, bugünkü bir dərdimiz, bizim başladığımız ağır yük bunların çiyinində qalsın. Mənim arzum budur, mən istəmirəm bunları qalsın. Hər halda maşallah sərkərdə kimi, hələsi bizim orduda o vaxtı, yüz az sayılı bizim əzdala kimi, qənzada kimi, sonra Mahəddin kimi, qardaşlarım kimi, Həsən kimi, döyüş Fürdün qazı kimi, Rəsim mənim kimi, az sayılı barmağın, Kamil qardaşımız kimi, az sayılı Fazıl qardaşı kimi, mən gördüysəm saymaq olmur. O vaxt az sayılı bizim barmağını sayılırdı. Amma bu günləri 10 minlərlə, çünki yetişdirilib artıq. Bizim qardaşlarımız yetişibdir. Zakir, Zavanşirdir, Adildir, Arazdır, Azərdir. Artıq yetişiblər burada. Hər birin, Ərastomdir, hər birin ha. Artıq bunlar yetişiblər. Artıq on minlərlə bu günləri həmin insanlardan, mən demirəm, qəhrəman şəhid olmaq istəyirlər. Xeyr, mübariz kimi qəhrəmanlarımız çoxdur. Amma o insanların mənim kimi şərəti yoxdur ki, çıxsın xalqlarına tanıtdırsın, eləsin, əzizlərim. Mən bu günə istəmirəm, amma bu gün parlamentdə oturmuş, deputatlarımız, 70%-i lalkar deputatlarımızın, məmurlarımızın bağları, məmurlarımız lalkar çox. Yəni ki, bağları bu yıl xarici ölkələrdə vətəndaşlarıdırlar. Onların hər yol salın maaş başında bağısı ölür. Onların bağısı ölməyəcək. Mən istəmirəm, mənim yüküm qalsın mənim evladlarımın boynunda, əzizlərim. Bax, eləcə də sizlərin hər birinizin varındır. Mən gec ailə qurmuşam mən, 35 yaşımda. İndi böyüyüm budur, kiçiyi də odur. İki evladım var, gələcək əskərlərdir. Allah sağ olsun. Onlar da, onların da malın dövləti var, bunlardır. Sonda toplantı iştirakçılarından Sərraf Orucovun vəkili, şəhid ailələrinə yardım və hüquqlarının müdafiəsi İctimai Birliyinin sədri Rövşən Ağamaliyev, Sərraf Orucovun vəkili, Azərbaycan-Əfqanistan Veteranları İctimai Birliyinin sədri Mavini Əbülfər Hüseynov,
Azərbaycan Çernobıl Cəmiyyəti İctimai Birliyinin sədri müavini Eldar Sultanov, Respublika Qarabağ əlillərinə qayğı İctimai Birliyinin sədri Firudi Məmmədov, Azərbaycan Çernobıl Cəmiyyəti İctimai Birliyinin sədri müavini Eldar Sultanov və başqa Qarabağ müharibəsinin qaziləri, veteranları, Şairə xanımlardan Nəcibə İlkin, Könül Həsənzadə və başqaları çıxış edərək Sərraf Orucovun Azərbaycan dövləti və xalqı üçün göstərdiyi danılmaz xidmətləri haqqında müsbət fikirlər söyləyərək ona bu parlament seçkiləri də yaxından köməklik göstərəcəklərini bildirdilər. Yolumuz hak, ümidimiz yalnız Allah'a.